Avtoritet kimdir? Yox, söhbət kriminal ünsürlərdən getmir. Elə insanlar var ki, ətrafdakılar onlara böyük hörmətlə yanaşır. Onların dediklərini diqqətlə dinləyir. Məsləhətlərinə əməl edirlər. Bəzən heç bir rəsmi statusu, savadı, təhsili olmayan insan böyük vəzifəli 3 dənə diplomu olan şəxsdən daha çox nüfuza malik olur. Bəs elə isə nədir bu avtoritet? Bu hörməti necə qazanmaq olar? Biz də bilmirik. Amma bilməmək ayıb deyil, öyrənməmək ayıbdır. Gəlin, öyrənək. Avtoritet nədir? Hörmət sahibi olan adam. Yerdə, şəhərdə hamı hörmət edən bir adama deyilir. Nüfuz sahibi olan. Avtoritet ilk növbədə hakimiyyət, nüfuz deməkdir. Avtoritet sahibinin fikirləri və əməlləri ətrafdakılara çox təsir edir. Bəs kiməsə digərlər üzərində belə hakimiyyət verən nədir? Necə olur ki, insanlar könüllü surətdə başqasının iradəsinə tabi olur, onun dedikləri ilə razılaşır? Hər bir adam avtoritet qazana bilər? Mənə elə gəlir ki, yox. Qazana bilər. Təbii ki. Psixoloqlar avtoritetin 3 növünü müəyyən ediblər. Ənənəvi. Məsələn, Azərbaycanda ənənəvi olaraq ağsaqqallar, böyüklər avtoritet sahibləridir. Rasional əsaslandırılmış. Əgər insan vəzifə, təcrübə, bilik və bacarığı ilə daha üstündürsə, bizim gözümüzdə müəyyən avtoritet qazanmış olur. Və effektiv, xarizmaya, liderlik xüsusiyyətlərinə əsaslanan avtoritet. Burada söhbət həmin insanın davranışı, özünə əminliyi, səs tembri, natiqlik qabiliyyəti, inamla əmirlər verməsi və təbii ki, intellekti əsas rol oynayır. İnsan necə olmalıdır ki, siz ona avtoritet kimi yanaşırsınız? Səhər çıxır evindən, axşama 5 manat qazanır, ailəsinin qədrini bilir, millətinə hörmət eləyir. İctimaiyyət içərisində, əhali içərisində, iş yerində və s. dedim, orada özünü apara bilsin. Lideri bacarıq olmalıdır. İnsanın həyatda uğur qazanması, parlaq karyera qura bilməsi üçün əlbəttə ki, avtoritet qazanmaq çox vacibdir. Ən ideal variant effektiv və ya xarizmatik avtoritet olmaqdır. Amma bu çox çətindir. Buna görə də insanların əksəriyyəti bilik və bacarıqlarını artırmaqla vəzifə, statusca yüksəlməyə və bu metodla avtoritet qazanmağa can atır. Əgər bir insan başqası ilə qarşısındakı şəxsə necə münasibət edirsə, qarşılıq olaraq həmin münasibəti görür ki, bu da avtoritet insanlarda sözsüz ki, yaxşı alınır, başqalarına empatiya qurduğu kimi, nəzakətli davrandığı, ünsiyyətə rahat girdiyi kimi onlar da cəmiyyətdə hər hansı bir problemlə rastlaşdıqda onlar üçün bu problemin həlli daha rahat və asan olur. Biz öz avtoritetimizi necə artıra bilərik? Vacib amillərdən biri sosial statusdur. İnsanlar sizin bu həyatda nə dərəcədə uğurlu və ya uğursuz olduğunuza baxaraq haqqınızda mühakimə yürüdür. Sizin ətrafdakılar üçün nə qədər nüfuzlu şəxs olmağınız bu mühakimədən asılıdır. Ümumiyyətlə isə avtoritet qazanmaq üçün iki yol var. Birinci, təlqin etmə, ikinci, inandırma. Əgər söhbət bir qrupdan gedirsə, təlqin etmə üsulu ilə həmin insan, yəni avtoritet, başqalarının şüuraltına təsir edir. İkinci yolu ilə isə inandırma üsuludur bu yolda. Bu yolla onun birbaşa şüuruna təsir edir və öz avtoritetlərini həyata keçirmiş olur. Bəli, hər bir şəxs başqaları üçün avtoritet ola bilər. Bunun üçün sadəcə güclü xarakterə malik, özünə qarşı tələbkar, iradəli, ədalətli olmaq, başqalarından daha savadlı, daha inamlı, daha intellektli olmaq lazımdır. Hə, bir də bütün bunları insanlara təqdim edə bilmək də vacibdir. Yəni, gözəl manyeralar, natiqlik qabiliyyəti, xarici görünüşü unutmaq olmaz. Həm də bunu hər bir adam edə bilər. Hər halda mütəxəssislər buna əmindilər. İşgüzar Gülnar və Mehman.